yaddaşımızda dərin iz buraxan, uşaqlıq və gənclik xatirələrimizi yenidən canlandıran, unudulmaz nəğmələrin əvəzsiz ifaçıları. Aşıq Zülfiyə nəsillərdən bizə miras qalan saz araları ilə keçmişin sevilən mahnılarına coşku qatacaq. O illər öncə sazın qarğışından qorxub hansı addım atdı? 29 il əvvəl Aşıqın həyatını dəyişən o qərar Şuatı vədə. Ekran karşısında bizi izleyen tamaşaçılar, bu coşku. Bəli. Bugün ekran karşısında bizi izleyen hörmətli izleyiciler, həftə yeni başlayıb, bazar həftəsi günüdür. Və gözəl sənətkar, Allah ruhunu şad etsin, Məhbət Kazımovun repertuarı ilə başladı. Və mən əvvəz yerə bu mahnı ilə verilişimizi başlamadım. Çünki bugün illərlə bizi əziz, doğma, əvəzsiz olan musiqilərdən danışacaq. Bəli, bugün biz nostalji hisslər yaşayacaq. Bəli, bugün biz uşaqlıqdan, toylarda rəqs edib, yəni gözəl xatirələrlə bizim həyatımıza, ömrümüzə yazılan nəğmələrdən danışacaq. Bugün ümumiyyətlə bir ab-ı hava yaşanacaq ki, burada gəl görəsən. Və təbii ki, bu mahnı da ifa olunacaq. Bu mahnı da bugün burada ifa olunacaq. Və mən istərdim ki, ekran qarşısında bizi izləyən tamaşaçılar diqqətlə izləsinlər. Ekran qarşısında yaxın əyləşin. Azərbaycan musiqisində ümumiyyətlə son dönəmlərdə nələr baş verirsə çalışırıq. Efir başlayan andan etibarən, yəni Şuatı verişi başlayan gündən etibarən sizə onları, bax buradan elə onları dəvət edərək çatdırım. Amma bir qonağımız var ki, Azərbaycan Respublikasının çox dəyərli bir sənətkarıdır. Söhbət gözəl sənətkar Zöhrə xanım Abdullayevadan gedir. Zöhrə xanımı verilişə dəfələrlə dəvət etmişik, amma bilirsiniz ki, məlum səbəbdən hələ ki, bu alınmır. Qısaca bir anonsumuz var, anonsumuzu izləyək. Gözünün ağı qarası yeganə oğlunu itirəndən sonra efirlərə çıxmaqdan qəti imtina edən əməkdar artist Zöhrə Abdullayeva ilk dəfə bizə danışacaq. Sabah Şuatı vədə. Hörmətli tamaşaçılar, mən sabahların bu haqda açıqlama verəcəm. Zöhrə xanım Abdullayeva, əgər bizi izləyirsə, Allah taladan səbri diləyirik sizə. Və mən... Demək, həftənin şənbə günü Zöhrə xanımgilə qonaq getdim, görüşdük, oturduq, söhbət etdik, dərdləşdik, ağladıq. Və mən Zöhrə xanımın Nanəlif proyektində, verilişində bilirsiniz ki, bir neçə, biz artıq 4-cü mövsümə başlamışıq. Hətta mən Nanəlif verilişi üçün əslində istədim ki, Zöhrə xanımı orada yuxarı başda görək. Çünki başdan gündən etibarən Zöhrə xanım bizimlə bərabər olub. Zöhrə xanım nələr söylədi? Bu haqda mən sizə sabah məlumat verəcəm daha geniş bir şəkildə. Amma ekran qarşısında bizi izləyən tamaşaçılara söyləyim ki, bəli, Zöhrə xanım Abdullayeva həqiqətən də, yəni, Allah rəhmət etsin, həyatının mənası Bircə oğlu, gözün ağı qarası olan Bircə oğlunun vəfatından sonra toparlana bilmir. Yəni, bir ana üçün
Mən düşünürəm ki, yalnız və yalnız Allah Taala'dan hamımız burada səbir diləyə bilərik və Zəhra xanım ümumiyyətlə Azərbaycan sənəsində çox sevilən və seçilən sənətçilərdən, sənətkarlardandır və bizim nanəri verilişində də hər zaman heç olmasa mövsümdə bir dəfə sizə bir kəsmə şikəsti oxutdururduq biz. Mən istərdim ki, siz verilişə gələsiniz və mən istəmirəm ki, siz evdə oturasınız, bu depresiv vəziyyət davam etsin. Çünki mən istəmirəm, açıqlayayım buradan Zöhrə xanımla danışdıqlarımızı. Sadəcə olaraq bütün sənət aləmində olan şəxslərdən xahiş edirəm ki, Zöhrə xanımla daima əlaqədə olsunlar. Çox xahiş edirəm sizdən. Bilirəm ki, tez-tez də Zöhrə xanıma gilə gedirsiniz, amma hamıdan ayrı-ayrılıqda təbii ki, ricam budur ki, Zöhrə xanımı bircə saniyədə belə tək buraxmaq olmaz. Bu haqda danışacağıq, sabah daha ətraflı danışacağım. Gözəl sənətkarın, belə deyək, demək olar ki, ilk müsahibəsini də sizə təqdim edəcəm. Amma bunlar sabah olacaq. İndi isə hazırdan istərdim ki, qonaqlarımızı dəvət edim alqışlarımızla. Bəli, bir 25 illik tarixi olan Bəyaz Gecələr mahnısının ifaçısı Səyyad Əlizadəni dəvət etmək istəyirəm bura. Xoş gəlmişsiniz, Səyyad əlim, xoş gəlmişsiniz. Buyurun. Azərbaycan Respublikasının əmək tərəfi Yusuf Mustafayevı dəvət etmək istəyirəm bura. Yusuf müəllim. Xoş gəldiniz. Daha sonra mən bura Əlikinan Bayramlını dəvət etmək istəyirəm. Əlikinan müəllim. Xoş gəlmişsiniz. Mən bura, görün nə qədər gözəl insanlar bugün qonağımızdı. Nadir Bayramlını dəvət etmək istəyirəm. Xoş gəldiniz. Xoş gəldiniz. Və bura Məhəbbət Kazımov repertuarını bizə Məhəbbət avazından, Məhəbbət Kazımov sənətindən təbii ki, çox cüzi qismini bizə çatdıra biləcək bir sənətçidir. Amma özünə məxsus bir ifalar var. İsmail Rəcəbova bura dəvət etmək istəyirəm. İsmail, xoş gəldiniz. Təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Buyurun. Bəli. Və istərdim bura aşıq sənətində sözü hər zaman seçilən, sevilən, ümumiyyətlə aşıqlar arasında hər zaman bu xanım seçilib, aşıq Zülfiyəni dəvət etmək istəyirəm bura. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Buyurun. Hörmətli izləyicilər, budur qarşımızda bugün çox gözəl ifalar, mahnılar. Bir-bir başlayaq mı salamlamaq? Yusuf mənim, başlayaq elə sizdən, tamaşaçıları bir salamlayaq. Çox sağ olun, var olun. Mən də salamlayıram xalqımızı, elimizi, ATV izləyicilərin. Və şəxsən Nanə xanım, bir dənə onu biraz o təvazükarlıqdan uzaq olsa da sizin yanınızda ünvanlı demək istəyirəm ki, kaşı bütün aparıcılar sizin kimi milli ola. Milliliyi qoruyam. Təşəkkür edirəm, çox sağ olun. Nə yaxşı sizlər varsınız. Nə yaxşı, nə yaxşı sizlər varsınız. Nə qədər xoşdur sizi bugün burada görmək. Ümumiyyətlə, böyük bir əvvəl sizə bugünkü veriliş mən hazırlaşmışam əslində və bugünə belə bir tamaşaçı kimi, elə bir aparıcı olmağın bir kənara bir tamaşaçı olaraq gəlmişəm verilişə sizlə bərabər. Səyyad Əlizadə, ilk dəfədir ki, Səyyad Əlizadə ilə efirdəyəm. Təsəvvür edin, bu illər ərzində aparıcı kimi ilk dəfədir ki, Səyyad Əlizadə qonağımızdır, mənim qonağımdır şəxsən. Salamlayaq tamaşaçıları. Bizi izləyən bütün televiziya tamaşaçılarını salamlayıram. Yaradıcı heyəti salamlayıram, başdan Nanə xanım, sizdə olmaqla. Minnətdaram dəvətinizə görə, bəli. Neçə illərdir, ilk dəfədir sizdən verilişdə. İlk dəfədir, ilk dəfədir. Və bugün bizim Bəyaz Gecələr ansambl da burada iştirak edir. 25 yaşı tamamdır ansamblın. Sonra Əlikinan Bayramov dəfələrlə efirdərdə olmuşuq, amma... Çox sağ olun. Bir mahnım var mənim, deyir, səhər yeli əsli gülüm. Gözlərində qalıb gözüm, bir bizə bax, canım gözüm, şu ATV-də gözləyirik, oxuyuruq sizin üçün. Bugün çox maraqlı olacaq.
gəldiniz Əlikram müəllim. Hər zaman o gözəl pozitiv əhval-ruhiyyənizlə Nadir Bayramı təbii ki dəfələrlə qonağımız olub. Gözəl. Salamlayaq tamaşaçıları. Əlbəttə ki ATV kanalından bu səhər əlbəttə ki ATV şouda, yəni ki maraqlı bir veriliş olacağına inanıram. Özü də görsüz tanınmış simalar, tanış sənət adamları. Əziz tamaşaçılar, yəni bu verilişə əvvəldən axıra baxmağı mən sizlərə tövsiyə edirəm və inanıram ki, çox maraqlı olacaq bu gün bura. Çox gözəl olacaq. Bəli, əlbəttə. Aşıq Zülfiyə. Sağ olun. Hər kəsin sabahları xeyir olsun. Bütün türk dünyasını salamlayırıq, gözəl ansamblımızı və qiymətli vaxtını bizim üçün burada sərf eləyən hörmətli tamaşaçılarımızı salamlayırıq. Eşq olsun sizlərə. İnşallah gözəl alınacaq. Bəli. Baxsınlar. Bəli. Təşəkkür edirəm dəvətinizə görə. Bugün Zülfiyə xanımdan gözəl bir etiraflar da alacağıq. Nəhayət ki, nəhayət ki, Zülfiyə xanımı da danışdıracağım. İnşallah. Mən istərdim ki, İsmail Rəcəbov tanıyırsınız. Naneli verişində 2 dəfə qonağımız olub. İsmail, salamlayıq tamaşaçıları da. Mikrofonu göndərək. Bəli. Aha. Çox sağ olun, Nane xanım. Var olun ki, bu gözəl verilişi yaratmışsınız. Hörmətli tamaşaçıları salamlayıram. Bütün qonaqları salamlayıram. Var olun ki, bizdə bu böyük sənətkarlarla bura dəvət edib və cəmaata bildirirsiniz ki, belə sənətkarlar da var. Çox sağ olun, İsmail. Ümumiyyətli tamaşaçılar, ekran qarşısında bizi izləyən tamaşaçılar. Demək, bugün biz demək olar ki, eşitdiyimiz, əzbər bildiyimiz bütün mahnıları eşidəcəyik hamısını. Yəni, burada oturan sənətkarlar, sənətçilərin ifasında siz illərlə alışır. Mən dedim, bu beyaz gecələ mahnısı 25 illik bir tarixi var. Hələ əsrin gözəlində bir 15 illik tarixi var. 18. Təbət edirəm sizi bura. Gelin. Əlikran Bayramov, gəlin. 18 illik mahnı. Bəli, zamanında, vaxtıykən hər kəs kim aşıq olurdusa bu mahnını sevdiyi insana əsr edirdi. Yaşatsan yaşarım, yaşatmasan yok. Yaşatsan yaşarım, yaşatmasan yok. İnan ki ölerim, öl desem mənə. Gözümdən qanlı yaş axıdan zaman Ay güdüm gülərəm gül desəm mənə gözümdən qanlı yaş axıdan zaman İnan ki gülərəm gül desəm mənə Gülərəm, gül desəm mənə bir gün Acı hicran ayırsa bizi Açsa ürəyimizi, bu sevgimizi Atlayıb dağları keçib dənizi Yanına gələnə Sən mənə saçaq attın bu yollarda Hardaydın, söylə harda Ömrüm keçir sonbaharda Sararlan yetim yetim Ay gecikən məhəbbətim yanır ürəyim Çırpınır gözlərim Allahım, Allahım, Allahım
neyneyim? Tək onu sevdim əsrin gözəli. Kimdir bu gözəl? Əsrin gözəli yandım ay gözəl. Ay min qızı çində seçmişəm, eşbadəsini içmişəm. Günahım bir sevmək olur, mən günahımla keçmişəm. Min qızı çində seçmişəm, eşbadəsini içmişəm. Günahım bir sevmək olur, mən günahımla keçmişəm. Yanır yüreğim, kırpınır gözlerim, Allah'ım neyneyim, tek onu sevdim. Yanır yüreğim, kırpınır gözlerim, Allah'ım neyneyim, tek onu sevdim. Eskin gözeli, şimdi bu güzel, eskin gözeli, yandım ay güzel. Eskin gözeli, şimdi bu güzel, eskin gözeli, yandım ay güzel. Uzaqlarda gəzmə məni, yad baxışla süzmə məni. Ümidimi üzməmişəm, ümidimdən üzmə məni. Uzaqlarda gəzmə məni, yad baxışla süzmə məni. Ümidimi üzməmişəm, ümidimdən üzmə məni. Yanır yüreğim, qırpınar gözlərim, Allahım neyləyim, tək onu sevdim. Yanır gözəli yandım ay gözəl, əslin gözəli kimdir bu gözəl, əslin gözəli yandım ay gözəl. Sevgilim qəlbim sənindir, sənsiz yaşamaq çətindir. Allahım əl açdım sənə, mənim muradıma yetir. Sevgilim qəlbim sənindir, sənsiz yaşamaq çətindir. Allahım əl açdım sənə, mənim muradıma yetir. Yanır ürəyim, qırpınar gözlərim, Allahım neyləyim, tək onu sevdim. Yanır yüreğim, kırpınır gözlerim, Allah'ım neyleyim, tek onu sevdim. Eskin gözeli, şimdi bu güzel, eskin gözeli, yandım ay güzel. Eskin gözeli, şimdi bu güzel. Eskin gözeli, yandım ay. Çox sağ olun, təşəkkürlər. Əsrin gözəli canlı-canlı, bax belə bu səhər buradan ifa olundu, daha modern oldu. Səhət mənim, dəvət edirəm sizi buram. Bəli. İntisarda saxlamaq istəmirəm tamaşaçıları. Təbii ki, Səhət Əlizadə buradadırsa, uşaqlıqdan dinlədiyimiz gözəl bir mahnı var. Bəyaz gecələri istəyərdik işlədək. Bəyaz gecələr, bəli, bu mahnı ilə ilk girişindən, ilk notlarından hər kəsi yerindən oynadan bir mahnıydı. Və mən... Mən ilk əvvəl istəyirəm Bəyaz gecələr ansamblını təqdim edəyim. İfa eləyək, sonra olarmı? Hamısı təqdim edəcək. Buyurun. Olar. Sənsən mənim bağ baxçamın, ətir saçan gül qoxusu yox. Gündüzləri şəfəq nuru, gecələrin lal yuxusu. Sənsən mənim bağ baxçamın, ətir saçan gül qoxusu yox. Gündüzləri şəfəq nuru, gecələrin lal yuxusu yox. Sənə necə həsrət çəkir, kök sötürür bağ çoxusu.
gelsin, başım üstte siz serinsen. Ey azizim, canım gözüm, ne yaxşı ki sen benimsen. Ben bir uca dağ zirvesi, başım üstte siz serinsen. Ne yaxşı ki, ne yaxşı ki, ne yaxşı ki sen benimsen. Seni taptım bir an kalmış, bu dünyada güneş saçtı. Köşbekliğin sarayları gelişine kapı açtı. Yeryüzünün meleğleri bana terep sanki kaçtı. Sen içimde körül dünyam, saçlarıma bak benimsen. Ey azizim, canım gözüm, ne yakşı ki sen benimsen. Sen içinde körül dünyam, saçlarıma bak benimsen. Ne yakşı ki, ne yakşı ki, ne yakşı ki sen benimsen ya. Sen içimde körül dünyam, saçlarıma bak benimsen. Ey azizim, canım gözüm, ne yakşı ki sen benimsen. Görüştüm yarımla kulak başında ya, kunduzlu gecede ay ışığında. Görüştüm yarımla kulak başında ya, kunduzlu gecede ay ışığında. Bize de yaz geceler dalıştı yüreğden dünyalar kadar. Sevdaş oldu bize de yaz geceler, de yaz geceler, de yaz geceler. Dalıştı yüreğden dünyalar kadar. De yaz geceler, de yaz geceler. Sevdaş oldu bize de yaz geceler. Beyaz geceler, beyaz geceler.
Teşekkür ederim. Çok sağ olun. Kısa reklam fasilesine ayrılırız. Hürmetli tamaşaçılar. Görüşəndə baxışlar, baxışlar, baxışlar. Sevən ürəklərimiz alışar, alışar. Göydə olduqlarımız barışar, barışar. Sevgililər görüşəndə. Vermək istəyirəm sizə. Mahnın neçə yaşı var? Yox, bu neçə yaşı var oradan? Bu mahnı
Deməli 97-ci 1997-ci nə qədər 97-ci il 21 il. 21 maşallah, maşallah. Sözü və musiqisi kimindir? Nadir Bayramlındır. İkisi də sizindir. Bax, bana vermirdim. Və bugün əvvəlki də toylarda hələ Leylican da işləyəcək bugün sizdən. Ərikram Bayramdan mənim dəniz arzularımı işləyəcək. Amma Yusif müəllimdən də təbii ki, sevilən mahnılar olacaq. Mən istəyirdim Aşıq Zülfiyəni bura dəvət edim. Aşıq Zülfiyə, alqışlarınızla. O bir çox-çox sevilən bir mahnısı var. O mahnını istərdik indi eşidək. Bəli. Hazırdım o mahnımız. Ümumiyyətlə, Zülfiyyə xanımdan bugün çox maraqlı etiraflarımız olacaq. Ümumiyyətlə, tarixini hələ soruşsanız, laf gözəl olar. Tarixindən elə danışıq, sonra keçək mahnıya. Bəli, mən sizə mikrofonu, bəli, danışan mikrofonu verək, zəhmət deyilsən. Aha, bəli. Nani xanım, bu mahnının çox qəribə bir tarixçəsi var. Bu mahnının, onu deyim ki, sözləri də, musiqisi də mənim özümə aid olan bir mahnıdır. Haradasa mahnın da olar 20 yaşı olar. Bəli, görürsünüz mü? Bugün. Demək, təsəvvür edin ki, bir gün şadlıq evlərinin birində toydaydım. Təzə-təzə toylara gedirdim. Bir də gördüm, bir yaxşı bir kişi yaxınlaşdı mənə. Dedi ki, dedi Zülfiyyə xanım, bugün mənim nəvəmin toydu. Mən bugün bura gələsi döyüldüm, xəstə idim. Amma dedilər ki, ay ata, sən o televizirdə xoşladığın bir aşıq var, bəs onu dəvət eləmişik, o aparacaq toyu. Deyir, mən də deyir, sənə görə gəldim, amma səndən bir xahiş eləyəcəm, qızım. Mənim xoşladığım bir mahnı var, onu oxu. Mən elə bildim ki, öhnə aşıq mahnılarından birini deyəcək. Bu dedi ki, o hansı ki Hüseyin Arifin sözlərinə bəstələnmiş Bəhram Nəsibovun xatırla mənim mahnısını istədi. Dedi ki, xatırla mənim mahnısı oxuyarsan. İnanın ki, nə təri yadımdan çıxdısa bunun mahnısı. Demək, saat 11 zad olardı, yadımdan çıxdı ki, bu kişi məndən nə mahnısı istəyirdi. İndi toy başlamamışdan deyil. Bir də gördüm, gəlir bu mən tərəfə. Mən bunu qavaqladım, dedim ki, əmi, nə tərdə ürəyimiz birdir. Bax, elə dururdum ki, sizin mahnıyı oxuyam. Bu, hası mahnıydı, yadımdan çıxıb, qayıtı. Və demədim mi, xatırla mənim mahnısı oxu deyəndə. Mən də buna zarafatla dedim, əmi, sənin neçə yaşın var? Dedi ki, mənim 85 yaşım var. Dedim, Allah sizi sağlasın, bu yaşdan sonra kimi xatırlamaq istəyirsiniz deyəndə. İnanırsınız, Nana xanım, bu mənim əlimdən tutdu, dedi ki, 5 dəqiqə vaxtını ala bilərəm, otur burada. Dedim, yəqin ki, məni danlayacaq ki, mənə belə deyirsən, zarafat eləmişdim. Dedi ki, qızım, mənim o vaxtı səsküydən eşidə bilmədim. Dağıstan dedi, İran dedi. Dedi, o tayda sevdiyim bir qız olub. Valla, Leyli Məcnun, Əsli Kərəm, Fərhad Şirin, bizim məhəbbətimizin yanında, dedi, onların məhəbbəti. Mən deyərdim ki, sönüktür. Hələ də gözləyirəm ki, son nəfəsdə gəlib gözlərimi... O bağlayacaq, dedi. Film kimə? İnanın ki, bunu dedi, nətər ağladı bu kişi, nətər ağladı. Məni nətər tutdu bunun sözü. Gəldim evdə o tayda yarım qalıb, belə bir mahnı yazdım. Hərçənd ki, o mahnı oxuranda, mən ilk dəfə o mahnını oxuyanda dedilər, ay, nə bilim, üzr istəyirəm, Zülfiyyənin kimsə istədiyi olub o tayda qalıb. Yəni, belə söz söhbətlər çıxdancaq ki, mən onu sadəcə bir axsaq qalın dilimdən eşitim. Görün, 85 yaşında. İnanın ki, mən deyirəm ki, o kişinin o məhəbbət yaşadır. Görürsünüz mü? Nə sevdalar var. Nə məhəbbət budur. Nə sevgilər var. Buyurun, buyurun. Come on.
aşık olmuştum o gül camalına. Görsen o da salır mı yadına? Son nefeste deyin çatsın adıma. Son nefeste deyin çatsın adıma. Çox sağ olun. Buyurun və mən ümumiyyətli tamaşaçılar söyləmək istəyirəm ki, bugün burada sevdiyiniz bütün demək olar ki, o bu gözəl insanların ifasında olan mahnıları eşidəcəksiniz. Bu mahnı sipariş verənlər, çotayda kimisə qalıb da, bunu deməzdim ben. Deydin, indi bax, belə olacaq. Amma gözəl mahnıdır, həqiqətən də sevgidən yaranan bir mahnı nə qədər gözəldir, bunu hər kəs çox gözəl bilir. Mahnı gözəl ola bilər, bax. Mən sizə deyim, Nahar xanım, mahnı onda gözəl olur ki, mahnı heç bir zaman qocalmır. Bəli. Gənc qalır. Bugün qocalmayan mahnılardan əslində gedir söhbət. Bəli. İndi də məsələn, bu mahnılar sevə-sevə məsələn dinləyicilər tərəfindən, tamaşıçılar tərəfindən istənilir. Bu onu göstərir ki, mahnı gənc qalır. Bəli. Biz yaşa doluruq, amma mahnılar gənc qalır. Biz zaman edəcəyik. Mən bir şey söyləyim, ümumiyyətli tamaşaçılar, o tayda yarım qalıb deyən Aşıq Zülfiyyədən də bu yəni bir maraqlı açıqlama olacaq. Ümumiyyətlə, Zülfiyyə xanımın mən ilk dəfədir ki, belə həyatı ilə maraqlanırdım ki, ortaya bir faktlar çıxdı. Həmin o faktlardan da xəbər tutacaq. Mən amma istərdim ki, gözəl sənətkar Zöhrə Abdullayeva ilə bağlı mən bir daha söyləyim. Gəlin, anonsa baxaq. Mən çox istərdim ki, Zöhrə xanım verilişimizə gəlsin, amma təbii ki, hər kəs artıq bilir, məlum səbəbdən Zöhrə xanım verilişdə iştirak edə bilmir, verilişlərə çıxmır. Qısaca anons, qısa fasilədən sonra qayıdacaq. Thank you.
Sevda senin de, eşin sevda senin de, eşin sevda senin de, her birden sana neyle, her birden sana
məni bir də çalar eylə. Teşekkür ederim. Çok sağ olun Yusuf Safa. Sağ olun. Teşekkürler. Çok sağ olun. Sağ olun. Mən istərdim ki, burada oturan tamaşaçıları bir göstərək. Ay Allah, məni cavan elə dedi ki, onlar oradan nə qədər ürəklə sizə qoşulurdular. Xoş gəlmişsiniz siz də bizim bugünkü verilişimizə. Təsir etdi mi mahnı sizə? Əva. Amma mən də düşünürəm ki, ruhən cavansınız. Yo, nə qocalmaq, heç elə şey yoxdur, heç elə şey yoxdur. Yusuf Mərmin sadəcə olan saçları ağarıb, amma belə baxanda siz də maşallah. Maşallah, saçlar yalnız ağarıb. Evet, tamaşaçılar, mən bir şey söyləyəcəm. Bir neçə dəqiqədən sonra, bilirsiniz ki, Rus, daha doğrusu Türk, belə deyək, müğənniləri ilə Rus estradasında da belə şeylərlə biz çox rastlaşmışıq, bu hallarla çox rastlaşmışıq ki, Azərbaycan mahnıları oxunub. Və elə sən gəlməz oldun mahnısını hər belə deyək də belə deyək, bir neçə dəfə remixlərini də eşitmişik və yaxud da ki dünyanın hər yerində də bu belə bayatılar özü də yəni olur. Amma Türk dünyası necə ki biz onların mahnısını ifa edirik, onlar da bizim mahnılarını çox ifa edirlər. Alışdığımız, eşitdiyimiz bir çox mahnılar var. Amma mən sizə bir az sonra məhz efir başlayanda bir mahnı ilə girdim efirə. Bir mahnı var ki, sənətkar Məhəbbət Kazımovun repertuarındandır. Həmin o mahnını ifa edib Sərdar Ortaç. O mahnını sizə təqdim edəcəm. Sonra İsmailı bura dəvət edəcəm. Danışıram, verişmişsin gedişatını ki, burada nələr olacaq. Bir o səsin ahəngi, bir sənətkarın eşidəcək bir avazını, Məhəbbət Kazımovun avazını eşidəcək bugün. Daha sonra İsmailın səsini eşidəcək, hansı ki, hər dəfə mən sənətkarın avazını, yenə deyirəm İsmail, incimin, onca faizini bəlkəm sizin o səsinizdən eşidə bilirik. Təbii ki, siz özünüz çox gözəl ifaçısınız. Amma bu qədər də olsa, yəni o bənzərlik var, kiçicik də olsa. Anafan, bir də sözü kəsəndirəm, böyüyəm, üzr Dostlarım adından deyirəm, Bağlan Əşrəfovun ad günüdür. Aa, Bağlan mənim, təbrik edirik sizi. Təbrik edirik Bağlan mənim. Allah sana sizə can sağlığı versin, uzun ömür, öpürəm sizi. Ona görə hamımız adından. Hamımızı, təşəkkür edirik Yusuf mənim, çox sağ olun. Çox sağ olun ki, adımıza saldınız. Və mən bir dənə də sual verəcəm hər birinizə. Zamanında vaxtıkən çox-çox sevilən mahnılar, hit mahnılar hamınız indi hal-hazırda efir başlayan da ilk qismində sizə çox böyük uğur gətirən mahnılarla başladıq. Bugün vəziyyət, qısa cavab istəyəcəm hər birinizdən. İndiki vəziyyət necədir sizin fikrinizcə daha doğrusu? Yəni siz elədiklərinizi gələn nəsil eləyə bilirmi? Yoxsa ki, etiraf edin də, xahiş edirəm. Yoxsa sizi uğurlarınızdan da çox uğurlar əldə edirlər. Gələn əsr mən nəyi nəzərdə tuturam? Sizin janrlarda oxuyan ifalardan gedir təbii ki, söhbət. Biz janrları qarışdırmırıq. Zamanında, məsələ, bugün də toylarda mahnılarınız hər biriniz oxunur. Elə gənclər tərəfindən də təbii ki, toylarda gəlib ki, hər kəs Leylicanı da istəyə bilər və yaxud da ki, əslin gözəlini də istəyə bilər və yaxud da ki, Sürfiyyə xanımın da repertuarını istəyə bilər. Elə bəyaz gecələr də bugünə dək ifa olunur. Yəni, bugün sizdə vəziyyət necədir? Qısaca, əvvəlki kimidir? Yoxsa ki, dəyişib, yaxşıdır? Yəni, toya tələbat, təbii ki, haradandır sənətçilərin gəliri? Yalnız toylardan, eşənliklərindən. Qısa-qısa, Nadir Bayramlı. Nadir xanım, bu barədə çox danışmaq olar, amma mən qısaca onu deyərəm ki, sözün düzü hər sahədə belədir. Bəli. Artıq dəyişiklik, yəni çox çətinləşib. Yəni, siz əvvəlki kimi toylara gedirsiniz, gedmirsiniz? Bir qısa cavab istəyəcəm. Yox, əvvəlki kimi mən toya ola bilsin ki, gedə bilməyim, o da əlbət ki... Gələn dəvətlər əsasən, yoxsa ki? Bilirsiniz necədir? Əslində, xalqın olan rəqbəti, mən istəyirəm ki, get-gedə artır. Artır. Tüm sənət adamlarının, özümlərinin. Elədir, tamaşçılardan da bəlidir. Yəni, Nadir müəllim, mən bir şey sualacağım qısa. Əkram müəllimdə hər kəsə cavablarını istəyirəm qısaca. Bugün Nadir Bayramlıya toyda tələbat var mı, yoxdur mu? Mən hesab edirəm, var.
Var. Amma müəyyən səbəblər var ki, biz o toylarda ola bilmirik. Aha, bunu araşdırmaq lazımdır. Niyə? Var səbəblər. Var səbəblər. Ha, bax görürsən hər dəfə bax istəmirəm burada bir nəsə bir dedikodu, bir qalmaqal və yaxud da ki nəsə kənar söhbətlər olsun, amma alım var. Yəni dərdimiz çox. Var sizə də var. Var. Əşyam mənim var hə? Əlbəttə. Nə danışırsınız? Yeməş. Qısa fasilə, qısa fasilə, reklam fasiləsindən sonra bu gün toylarda qısa fasilədən sonra nələr baş verir? Bax görürsünüzmü? Xəbərimiz olmadığımız məsələlər var. Qısa fasilədən sonra davam edəcək. Davam edirik, görmək tamaşaçılar. Nadir Bayramlının sözündə qalmışdı. Qısaca cavabınızı istəyəcəm. Niyə tələbat azalıb deyirsiniz? Tələbat əslində azalmıyor. Yəni. Mən yenə deyirəm əvvəl kimi. Yəni ki, əvvəllər nisbətən hələ daha çox insanlar arasında yəni, sayğı görürük, diqqət görürük. Biz hələ gedirik, çox gülər üzünə, məhəbbətlə qarşılayırlar. Amma bu məclislərdə olmağımızın az səbəbi. Əslində, şükürlər olsun, ey Allah. Allah verən ruzudur. Mən nankörlük eləmərəm bu işdə. Amma toylarda niyaz olur. Sənət adamları ayrı-ayrıqda hələsinin öz fikri var. Amma fikir sonunda yenə bir yerə gələcək. Bəli. İndi müasirlik adı altında yeni meydana çıxan gənclər ki var. Bəli. İnsanların zövqünü biraz... Dəyişiblər mi? Çaşdırıblar yəni. Aha. Var. Bunun da təsiri var. Bir də ki, evdə ata-ana məni istəyir, bilirəm, arzu edir. Amma evlat deyir ki, ata-ana, icazə verin mənim toyumdur, mən başqa bir mənimdən. Onu da sevirəm. Amma niyə? Yenə dediyim ki, müasirlik adı altında o gənclər ki, insanların zövqünü körlüyüblər. Müasirlik deyəndə mən də müasir insanım, amma ki, yəni bu müasiriyə mi bağlıdır? Bilmirəm. Çox maraqlı bir məsələdə əslində sual verdim burada reklam fasiləsində hər kəsin ayrı-ayrılıqda soruşdum nə baş verir. Hətta hər kəs söylədi ki, bu gündə tələbat var, daha da çoxdur. Rəkinə müəllim də söylədi, Yusuf müəllim də, Səhət müəllim də. Amma Rəkinə müəllim bir şey söylədi ki, mən olmayan toylarda bir də görürsən ki, mənim mahnım ifa olunur. Bəli, var, var, amınızda. Boyurlar, məni çağırmırlar. Dərdini bizə danışıq da bu. Yəni, biz dərdimizi sizə danışırıq. Buyurun. Doğrudan, müğənninin özünü dəvət eləmək, dilindən işləmək daha gözəl olar. Məsələn, müğənninin özü yoxdur, görürsən, olur elə şeylər. Amma görürsən ki, imkanı var, çox müğənnini çağırıb. Görürsən, müğənnilər əyləşib, görürsən, elə bir müğənninin gətirir, o diskin qoyur ki, orada. Adam özünüzü ne deyir, ne olardı onu da çağırardım, 5 maddə o qazanardım. Bax, yəni özümə görə demirəm, ha. Bu imkan var amma da, yəni başqa müğənnilər var, var. Allah şükür ki, imkanı nə olub ki? Bəli. Yəni deməyim o da ki, müğənnilərimizə daha gözəl olar ki, öz mahnılarına görə özlərini dəvət eləsinlər ki, daha gözəl olsun, həm müğənnilər də gözəl dolansınlar. Çünki insanlar dolandırır bizi, biz incə sənət saxlayan xalqdır, xalqın arasında baş əyirik. Ya toylar olanda mütəhməyə Mən istərdim, indi hal-hazırda, ekran qarşında bizi izləyən tamaşaçılara bir gözəl sənətkarın ifasında mən o mahnıyla başladıq bugün. Söhbət Məhəbbət Kazımovdan gedir. Sərdar Ortaç, Nahid Emiloğlu bilirsiniz ki, salamlayıram əgər Nahid verişimizi izləyirsə. Nahid Emiloğlunun təşkilatçılığı ilə çox gözəl konsertlər olurdu, silsilə konsertlər olurdu. Türk müğənnilərinin, yəni Azərbaycana ilk dəfə gələndə yəni çox izləmişik bu konsertləri və Sərdar Ortaç dəfələrlə Azərbaycan mahnılarını ifa edib. Balıqlan Əşrəfovun repertuarından da mahnı ifa olunmuşdu. Amma mən bu ifanı ilk dəfə idi eşidirdim. Nahidin səhifəsində o gün gördüm və yəni təəccübləndim ki, niyə bu günə qədər xəbərim olmuyor, amma çoxdan ifa olunub, konsertlərdə ifa olunub. Gəlin bir balaca, kiçicik bir fragmenti izləyək Sərdar Ortacın ifasında. Baxırıq. Sən mənim yazıma birinci yağış, sən mənim qışıma sonuncu qardın. O mənim qalbimdə ünvan tapmayıb, pərişan bir əşki hara apardın. O mənim qəlbimdə ünvan tapmayıb, pərişan bir əşki, harap, harap. Sən gittin təbit, bir səs itirdin, bir sevgi dəstanı qaldı yarım. Sən gittin təbiyyət, bir səs itirdin, bir sevgi dəstanı qaldı yarım. Çiçək dəyəri
dəvət etmək istəyirəm. Alqışlarınızı, gürültülü alqışlarınızı eşidək. İsmail, bax, ekran qarşısında bizi milyonlarla tamaşaçılar izləyir. Hər dəfə sizin ifanızdan sonra Nanəldə inanın ki, o qədər gözəl sözlər yazırdılar İnstagramda. Mən İsmailı verişlərdə yalnız tanımışam. Heç bir zaman həyatda biz nə tanış olmamışıq, nə görməmişik. Mənə sadəcə olaraq söylədilər ki, sənətkarın səsinin avazına oxşar bir səs var. Mən bir dəfə dəvət etdim, sonra ikinci dəfə dəvət etdim. Amma bu mahnını indi istərdik sizdən eşitək. Alqışlayaq.
şey söyleyeceğim. İnanın ki, ben de bilmem tekçe ben de bu reaksiyonu. Ekrem Bey'im orada oturabilmedi. Çok güzeldi. Bir tane Ekrem Bey'im, bilmem buna da kulağı asak sipmeyelim. Bir tane. Bir dakikamız var. Elvida. Elvida. Bir dakika ama bir dakika. Bir tane tez. Aha. Götürdü beni öz ayak izleri öz ayak seher kapara götürdü beni öz ayak izleri öz ayak yoktu gül verenim hele yine yar alışan anamın kalbi bir nasıl tamaşaçılar, bəli, bax bu mahnını verir yarımçı saxlamaq lazımdır ki, çünki reklam fasiləsinə davamını izləyəsiniz. Qısa reklam fasiləsindən ayrılırıq. Xüsusi sponsorlar Ekoman Təmizlik Şirkəti, My Kids School Tədris Mərkəzi, sponsor Zərif Çayları. Koca atam kimi xəyal adamı dağlarda köpəlim hanımca baxın Koca atam kimi hayal adanım dağlarda çölenim dalımca bakın benim gelişimden habersiz bala seher oyalarken İsmail, çok teşekkür ederim. Bak bu alkışlar sende. Çok sağ olun. Zülfiyyə Hanım, anonsları sizinle bağlı biz təqdim edirik tamaşaçılara. Ve tabii ki sizin sənətiniz, sizin illərlə efirlərdəsiz ve aşıq musiqisinə olan sevgi elə bütün tamaşaçılarda, qanımızda, canımızda var aşıq musiqisinə, saz havalarına olan sevgi. Ama siz məhz bax, bu sazı xəyanət etməmək üçün hətta ailə qurmaqdan belə vazgeçmişsiniz zamanında. Qısaca bu haqda danışardınız mı? Biraz hiç olmasa. Çox sağ olun, Ana xanım. Mən əvvəla onu deyim ki, bu saz demək 14 yaşımdan məndədir. Aha. Mən bu eyni bu sazı dəyişmirəm. Bəli, ay, həmin sazdır. Aha. Amma mən desəm ki, bunu əslində mən yox, Dədə Qorqud deyib ki, qopuz müqəddəsdir. Bəli. Qopuza and içiblər o vaxt. İndi bizim müasir zamanının da qopuzu bizim sazımızdır təbii ki. Valla mən deyim ki, ona xain baxanlar, bəli, ona üstdən aşağı baxanlar, inanın ki, mən dəfələrlə bunu yaşadığım dövrdə, hı hı, mən onu, nə tərdim, ruslar demiş, praktikadan keçirmişəm təcrübədən ki, təcrübədən keçirmişəm ki, onun əzabını çəkiblər. Aha. Allah'a and olsun. Şəxsən, mən deyərdim ki, mənim öz sazımda belə bir qəribə xüsusiyyət var ki,
deməyin ki, öz sazını tərifləyir. Dəfələrlə başıma gəlmiş bir şeydir. Mən bunu kiməsə verim, götürsün, mənim sazımı çalsın. İnanın ki, hansı bir toydasa, hansı bir tədbirdəsə, o saz məni çox pis vəziyyətə salır. Yəni, dəfələrlə bunu təcrübə eləmişəm ki, inciyir məndən, doğrudan inciyir, doğrudan inciyir. Və bu yaxınlardan da yenə olmuş bir şeydir, olmuş bir şeydir ki, başqa bir yoldaşa verdim bir toy məclisində ifa elədi mənim sazımdan. Allaha and olsun durduğu yerdə sinəsi çatladı. Sazın? Sazın. Nə qəribə bir şeydir. Bax, stolun üstünə qoymuşam neçə dəfə olub ki, bax, bir dəfə ifa elədiyim yerdə, ifa elədiyim yerdə. Yəni, bu mümkün deyil də, bu dəri möhkəm olur da. Dəri qırıla bilərmi? Yəni, bunun... Əgər kəsiyi yoxdursa, filanı yoxdursa, dəri qırılıb sazı ancaq tutub saxlamışam. Aha. Yəni, elə bir vəziyyət olub. Ondan bir də ki, indi hal-hazırda 6 sim bağlayırıq, həmişə 8-9 bağlamışıq. Elə bir məclis olub ki, sazın siminin hamısı atıb, bir dənə sim qalıb. Aha. Və bircə dənə. Yəni, mən bunu dəfələrlə təcrübə eləmişəm ki, elə bilirəm ki, saza... Yəni, o vaxtı qorxunuz amma buydu? Yox, o vaxtı bilirsiniz nətər olmuşam. Əslində, o mənim uşaqlıqda səhv addım atmışam. Həkimə mənim, baxır mənə gülür. Niyə baxır, gülürsünüz? Valla, əslində... O, siz baxsın, niyə belə eləyirsiniz? Yox, bilirsiniz, onu ola bilsin ki, elə şayələr var da, hamının haqqında danışılır müəyyən şayələr. Düzdür, mən nişanlılı olmuşam, 17 yaşımda nişanlanmışam, orta məktəbi bitirən kimi nişan taxıblar. Yaşım tamam olmadığı üçün hələ biraz gözləməli oldu. Sonra Allah şeytana nəhlət eləsin. Nə isə kimsələr, bunun hələ nə vaxtıydı, nə bində, belə filan, belə-belə nəsə beynimi doldurdular ki, yox, mən ailə nədir, zat nədir. Bəli. Mən hələ tezdir, mən yəni, ailə qurmaq istəmirəm. Elə də nişan qaytarmışdım, amma sonra qismət... Yenə həmin... Qaçırtıblar siz. Bəli, həmin elə öz nişanlım. Amma bugün onu deyim ki, çox xoşbəxtəm. Allah hər zaman xoşbəxt etsin. Təki bütün qadınlara mənim üzr istəyirəm. Yəni siz nişanı qayıtardınız, kim bilir sizə qulaq asın, qaçırtdılar da sizi yəni, hə? Həmin öz yoldaşım, öz nişanım. Öz nişanım qaçırdım. 17 yaşında bir qız nişan qaytırım. Kimdir sənə qulaq alsan, qaçırdımlar. Allah hər zaman xoşbəxt etsin Zirqə xanım sizi. Allah bütün balalarım xoşbəxt, bütün qadınlarım xoşbəxt. Gəlin də belə danışaq. Burada gözəl insanlar əyləşib. Toyları gözəl idarə edirsiniz. Bir coşku yaradın da burada. Yəni biz neçə yox ya. Hamınız. Üsmən. Səhət mənim, başlayın. Buyurun, gəlin səhnəyə. Alqışlarımızla. Dəvət edirik, Nadir mənim, sizə dəvət edirik. Elə bilin ki, toydur. Bəli, İsmail, siz keçin hələlik, görə bu toy... Bəli, siz də burada oturun, elə mənə yaxın. Bəli. Bala bilə bilmədim kimi yarısan, mən bilə bilmədim kimi yarısan. Yavaş
gəzəl çıxdı qarşıma. Azapmış ayrılı gönlüm, gel öpüm yüzünden başına dönüm. Hayatta yüz kere düşse de gülüm, dumanlı çizgili dağlara yolum. Hayatta yüz kere düşse de gülüm, dumanlı çizgili dağlara yolum. Gözde geleceğim kurbanın oğlum, gözde geleceğim kurbanın oğlum. Gözde geleceğim kurbanın oğlum, gözde geleceğim kurbanın oğlum. Tamamlaşılar. Bir dakika. Benim biz tamamıyla
reklam fasiləsindən sonra mitik davamı olacaq. Bəli, hörmətli tamaşaçılar, gözəl sənətkar Zöhrə xanım Abdullayevanın ilk dəfə müsahibəsini bizdə işləyəcəksiniz sabah şuatı verilişində. Və Allah Taaladan bir daha gözəl sənətkara səbir arzulayıram. Və mən istərdim ki, bir şey söyləyim. Ümumiyyətlə, adət etdiyimiz gülərüzlü insanlara, məsəl üçün, Ərkinə müəllimə söyləyirəm ki, Ərkinə müəllim, hardan da belə, sizə də ailədə hamısı belədir, yox, təkcə ailədə mənəm elə gülərüzlü falan. Amma Zöhrə xanım da özü hər zaman verilişlərə gələndə çox gözəl əhval-ruhiyyəyə sahib bir xanım idi. Ötən iki gün bundan öncə evlərində qonaq olanda, təbii ki, çox ağır bir dərddir. Allah səbir versin sizə bir daha, Zöhrə xanım. Heç kimin ağlına gələ bilməz ki, bir il olmadı, bir ilin içində bax, bu hadisə belə tez bir sürətlə baş verdi. Hər kəsin yəni, artıq xəbər var. Amma ilk dəfə mən istərdim ki, söyləyim ki, Zöhrə xanımın müsahibəsi olacaq sabahlarım şuatı verilişində. Mən qısaca sponsorlara keçməzdən öncə bir dənə söyləyim. Burada reklam fasiləsində soruşdum ki, Səhət müəllim, Bəyaz Gecələr mahnısını kim yazıb? Dedi, Cabbar Musayev. Dedim, yenə də təbii ki, Cabbar Musayev. Dəsti xətti. Yenə də bak, hit mahnı. Cabbar müəllim, salamlayıram sizə. Hər dəfə könlümüzə mühürlənən ürəyimizə yol tapan mahnıların vanı yenə də sizin adınız olur. Soruşdum ki, necə oldu bu mahnı ərsə gəldi? Səhət müəllim də söylədi ki, özü söyləsin, deyil, buradadır. Cabbar Musayevlə 93-dən biz albom üzərində çalışmağa başladıq. Orada, yəni, albom İstanbulda çap olunmalıydı. Mahnıların 3-4-ü hazır deyildi. Amma biz ora adların göndərməliydik. Və ora Bəyaz Gecələr, yəni Aylı Gecəni Bəyaz adlandırdım. Amma söz də yoxdur, musiqi də yoxdur. Dostumuz var, İlham Mirzəliyev. Şair deyil, amma hərdən özü yazır da. Ona da dedim, özüm də yazdım. Amma mən ona danışdım da, necə yazmaq lazımdır. Siz bu mahnı kimə əsr etmişdiniz? Mahnı mənim həyat yoldaşım həsr olunub. Görürsünüz, nə qədər gözəl. Ona görə belə uzun ömürlüdür. Ona görə belə uzun ömürlüdür. Görürsünüz mü? Bu evə gətirən kimi, yəni təzə mahnı istəyirsin evdə xanım birinci qulaq açsınlar, deməsin başqaları qulaq açsın. Elə mahnı qoymağı görsün, deyir, kimə yazmışsan. Sən də deyir, kimə yazmışsan. Kimə yazmışsan, mahnı, gör, ünvanı olur ki. Bir şey etiraf edəməliyəm, mən burada. Səyyad müəllimin deməli Bəyaz Gecələr mahnısı çıxanda həmin ildə mənim də kasetim çıxdı Ağadaş Ağayevinə kimizin. O vaxt rəsmi şəkildə, yəni şəkilli kaset, deməli ki, işləf olar bizim kasetim çıxmışdı. Amma Səyyadın deməli bu mahnısı bizim o çəkdiyimiz zəhmətin üzərindən müəyyən qədər xət çəkdi. Yəni bizim zəhmətimiz batdı niyə? Yəni o qədər... Onun mahnısı o qədər populyar oldu ki, ondan sonra biz də bir toparlandıq elə... Etiraf dalıncan gəlir, görürsünüzmü? Bax belə, 25 il bundan öncə nələr olub? Səhət müəllim, unutmadan sonra mən bilirəm ki, bir-bir tez bir ansambulu təqdim edək sizin ansambulu. Elə bax oradan. O, buradan. Bizim ansamblın musiqi rəhbəri Anar müəllimdir. Sintizator da Oruç qardaşımızdır, müşahiyyətçi. Nəfəsli alətlərdən nadirdir, müəllim gözüdür. Elxan müəllim yenə qucaqdakı sintizatordur. Sonra bizim ansamblın konsert meysteri, nağarı ifadçısı Əl Musa qardaşımız. Zərb alətlərində, yəni udarnik deyirlər. Elxan müəllimdir. Elxan müəllimi tanıyırıq, çox qəşək. Sonra simli alətlərdə 25 ildir mənlə çalışır Xaləddin qardaşımız. Və bəstəkar, şair, həm də gözəl müşahiyyətçi Rəhim Kərəmoğlu. Buradan Kərəm müəllimdə salamlayırıq. Çox qəşək, təşəkkür edirik. İsmail, sizinlə gələn kimlər idi? Oradan elə, zəhmət olmasa. Kitarada bir dostum Əhməd idi, tanınmış kitarist, gözəl dostumuz. Sintizatorda Şirzad Qarabağlıdır. Çox gözəl, təşəkkür edin. Ansamblına iki üzvidir. Çox sağ olun, təşəkkür edin gəlişinizə görə. Bu oğlanın da adını mən söyləyim, adı nədir? Mənim tələbəmdir, Amin Şah. Həm də vakal oxuyur məndən. Çox gözəl, uğurlar arzu edirik sizə. Uğurlar arzu edirik. Mənim hürmətə tamaşaçılar, sonunda gözəl bir aşıq havası işidəcəksiniz. Burada bir coşku olacaq, Sürfiyə xanım başlayacaq və mən indi hal-hazırda sizi dəvət edirəm buram. Və ekran qarşısında bizi izləyən tamaşaçılar bir aşıq musiqisi, aşıq havası ilə eşitsinlər. Hər birinizə ayrı-ayrılı təşəkkürlər. Buyurun. Aha. Allah seni göydə
açdı toyumuza, yar saxladı gələn yaza, güman qaldı insafsıza, yara yara yara. Az qalmışdı toyumuza, yar saxladı gələn yaza, güman qaldı insafsıza.